Görünür ki, Almanya bugün de Azerbaycanın Ermənistan üzerinde qələbəsini həzm edə bilmir. Təsadüfi deyil ki, Almanya'nın ülkemizdeki səfri bir dəfə də olsun. Diplomatik korpusun işğaldan azad olunmuş ərazilərə səfərinə qoşulmayıb. O, nümayişkaranə şəkildə, xüsusi təlimat əsasında belə səfərlərdən imtina edir. Xatırlayırsınızsə, 1985-ci ildə ABŞ senatında bu məsələ müzakirə olunmuşdu, Qarabağ məsələsi. Və o zamandan Amerika Birləşmiş Ştatları tərəfindən ayrı-ayrı ölkələrə birbaşa özü tərəfindən verilən demək, müəyyən təziklər, aparılan işlər kifayət etmir. Həm də Almanya kimi və başqa Avropa ölkələrindən istifadə edərək bu prosesi müəyyən dərəcədə təbliğat baxımından Azərbaycanın əleyhinə yönləndirməyə çalışırlar. Bunlar fakt qarşısında qalıblar. Azərbaycan beynəlxalq hüququn normalarına uyğun olaraq torpağını işğaldan azad edibdi. Bu ölkələrin oyaladığı, bu ölkələrin müəyyən dərəcədə həllinə çalışmadığı BMT qətnamələrini yerinə yetiribdi və Qarabağ işğaldan azad olunaraq Azərbaycan ərazi bütövlüyü bərpa olunubdu və belə bir vəziyyətdə Almaniyada xüsusi bir kampaniyanın aparılması diqqət çəkicidir. Hətta diqqət eləyirsinizsə, Almaniya səfirin özü də işğaldan azad olunmuş ərazilərə səfər etməkdən açıq-aşkar imtina eləyir. Digər tərəfdən Gürcüstanda olan müəyyən qeyri-hökumət təşkilatları, Almaniyadan dəstək alan, onların fondlarından dəstək alan vətəndaş cəmiyyəti institutları tərəfindən də Azərbaycana qarşı mənfi bir kampaniyanın aparılmasının şahidi oluruq. Amma buna baxmayaraq Azərbaycana qarşı bu formada, mediada bu cür kampaniyanın aparılması Azərbaycan müəyyən dərəcədə imicinə təsir etmə məqsədi güdür. Deyin zamanda Azərbaycan NATO ilə əməkdaşlığına mani olmaq məqsədi güdür. Hər hansı bir ölkənin təzyiqi Azərbaycanın öz torpaqlarını qoruma, o ərazi bütövlüyünü bərpa etmə niyyətindən çəkindirə bilməz. Və hesab edirəm ki, biz bu prosesdə Almaniya ilə, Almaniyanın müəyyən institutları ilə və Alman cəmiyyəti ilə daha intensiv işləməli və onların hökumətinin, onların mediasının nə qədər yanlış olduğunu onlara müəyyən faktlarla göstərməli. Çünki biz özümüz özümüzü daha yaxşı təbliğ etməsək, bizə qarşı bu kampaniyanın müəyyən fəsadları da ola bilər. Amma bu aktivlik diasporamız göstərməlidir, müəyyən xaricdə olan qurumlarımız ciddi fəaliyyət göstərməlidir, səfirliklərimiz bu istiqamətdə Alman cəmiyyətini, eləcə də digər Avropa ölkələrinin cəmiyyətlərini aydınlatıcı müəyyən təbliğat işləri görməlidirlər.